Ermənistan Silahlı Qüvvələri bölmələri tərəfindən törədilən təxribat nəticəsində şəhid olan Rəşad Qasımov dəfn edilib. Əvvəlcə Cəlilabad rayonunun Alar kənd sakini 2003-cü il təvəllüdlü əskər Rəşad Qasımovun nəşi doğulduğu kəndə gətirilib. Onunla doğulduğu evdə vida mərasimi keçirilib. Daha sonra şəhid doğulduğu kənddə torpağa tapşırılıb. Qeyd edək ki, şəhid Rəşad Qasımov subay idi. Allah rəhmət eləsin. Cəmilə Nəsirqızı, İlqar Mustafayev, Xanım Mircəfərli, Dünya TV.